Bakı Mühəndislik Universitetində ümummilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş gənc tədqiqatçıların ikinci beynəlxalq elmi konfransı öz işinə başlayıb. Konfrans iştirakçıları ilk öncə Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib, əkilir və tər çiçək dəstələri düzüblər. Daha sonra konfransın açılış hissəsi Bakı Mühəndislik Universitetində davam edib. Azərbaycan dövlət himninin səsləndirilməsindən sonra konfransı açıq elan edən universitetin rektoru Professor Habar Məmmədov, Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövlətinə və xalqına olan xidmətlərindən danışıb. Qeyd edib ki, ümummilli lider Heydər Əliyev həmişə gənclərin dünya görüşlü, elmli yetişməsi üçün hər cür şərait yaradıb. Hələ Səbət dövründə Azərbaycan gənclərini ittifaqın öndə gələn universitetlərində təhsil almaları üçün göndərirdi. Bu gündə Ulu Öndərin bu siyasəti möhtərəm Prezidentimiz İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Konfransda iştirak edən Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov konfrans iştirakçılarını salamlayıb. Qeyd edib ki, Bakı Mühəndislik Universiteti Azərbaycanın ən güclü universitetlərindən biridir. Universitetin gənc tədqiqatçıları və tələbələri yerli və beynəlxalq müsabiqələrdə həmişə uğur qazanırlar və beynəlxalq aləmdə Azərbaycanı təmsil edirlər. Bugün keçirilən ümummilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş gənc tədqiqatçıların ikinci beynəlxalq elmi konfransı da təşkilatçılıq və coğrafiya baxımından ölkəmizdə keçirilən yüksək səviyyəli konfranslardan biridir. Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru Cəfər Cəfərov konfransın işinə uğurlar arzulayaraq ümummilli lider Heydər Əliyevin Azərbaycan elminə verdiyi töhfələrdən danışıb. Qeyd edib ki, gənc nəsil ulu öndərin xidmətlərini yüksək qiymətləndirir. Məhz bugün onun əziz xatirəsinə həsr olunmuş konfransda yerli gənc tədqiqatçılarımız xarici həmkarları ilə elmi fikir mübadiləsi aparacaqlar. Bu da alimlərimizin və ölkəmizin elminin inkişafına xidmət edir. İş dünyası adından konfransın işinə uğurlar arzulayan Veysəloğlu Şirkətlər Qrupunun biznesin inkişafına dəstək üzrə baş direktoru İlqar Nuri universitetlə iş dünyası əlaqələrinin yüksək səviyyədə qurulduğunu qeyd edib. Bildirib ki, təmsil etdiyi şirkət Bakı Mühəndislik Universiteti məzunlarının işlə təmin etməkdə həmişə maraqlıdır. Universitet iş dünyası əlaqələrinin inkişafına görə rektor Havar Məmmədova təşəkkürünü bildirib və gənc nəslin yetişməsində özəl sektor olaraq üzərlərinə düşən yardımı göstərməyə hazır olduqlarını bildirib. Bugün Bakı Mühəndislik Universitetində Ulu Öndərin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş gənc tədqiqatçıların ikinci beynəlxalq konfransı öz işinə başlayıb. Konfransda Azərbaycan, Türkiyə, Qazaxıstan, Gürcüstan, ABŞ, Kanada, Macaristan kimi ölkələrdən 1320 gənc tədqiqatçının məqalə və tezisləri qəbul olunmuşdur. Qeyd edək ki, konfransda yerli tədqiqatçılarla yanaşı Türkiyə, Amerika Birləşmiş Ştatları, Almanya, İngiltərə kimi onlarla xarici ölkədən 1320 material qəbul olunmuş, bunlardan 700-ü konfransın tələblərinə uyğun olaraq seçilmiş və 2 dildə çap olunmuşdur. Konfrans daha sonra plenar iclasla öz işini davam edib. Düşünürəm ki, konfrans çox maraqlı idi. Təqdimatım Gürcüstan ticari bank problemlərinin idarə edilməsi haqqındaydı və doğrusu, mən bugün çox xoşbəxtəm. Bəncə bu konferansın iki önəmli yanı var. Bunlardan bir tanəsi, ümummilli lider Heydər Əliyev onuruna düzənlənmiş olması. Çünki Heydər Əliyev həm Azərbaycan halkının zirvə şəxsiyyəti, həm də Türkiyənin zirvə şəxsiyyətidir. Ona saygımız ve sevgimiz sonsuzdur. İkinci olarak da Bakı Mühendislik Üniversitesi'ni gerçekten çok takdire değer buluyorum. Bu konferansta pek çok alanda hem sosyal bilimler, hem mühendislik bilimleri, hem iktisat ve diğer alanlar, sanayi ve teknolojiyi ilgilendiren alanlarda konuşmalar yapılıyor. Bilimi, teknolojiyi sosyal bilimlerle buluşturması da bence çok da önemli. Genellikle konferanslar sadece spesifik ve tek bir alanda oluyorlar. Ama burada böyle disiplinler arası çok yönlü, çok değerli insanlar bir araya gelmiş. Ben de burada olmaktan çok büyük bir onur duydum, gurur duydum. Öncelikle ona teşekkür etmek istiyorum. Konferansa 1300'e yakın məqalə ve tezis göndermiştiler. Müsiflər heyeti bunu rəyə baxdı, rəyə göndərdik ve 730'u çapa qəbul olundu. 2 cilt nəfis tərtibatda çap olundu. Eyni zamanda konferansın rəsmi saytında konferans materialları nəşr olundu. Bu, ümumilli liderimiz Heydər Əliyevin gənclərə, gənc tədqiqatçılara verdiyi dəstəyin
təzahürüdür, onun göstərdiyi yolun davamıdır və burada gənclər öz tədqiqatlarını təqdim edəcək, müzakirə edəcəklər, yeni tanışlıqlar, elmi əməkdaşlıqlar üçün zəmin olacaq. Hal-hazırda konfransımız 23 sessiyada davam edir. Burada əsasən mühəndislik ixtisasları, iqtisadiyyat ixtisasları, filologiya və bu istiqamətdə məruzələr dinlənəcək və bu konfrans nəticələrinin Azərbaycan ictimaiyyətinə, elm ictimaiyyətinə və Bakı Mühəndislik Universitetinə faydalı olmasını arzu edirəm. İmran İmrani, Şahin Saatov, Sabir Ramazanov, Günay Alizadə, ETV Xəbər.